bu ailə büdcəsinə, kasıb insanların büdcəsinə təsir göstərəcəkmi? Kasıbların büdcəsi var ki, təsir göstərir. Azərbaycanda unun qiyməti bahalaşıb. Belə ki, Karmen unun bir kisəsinin qiyməti 26 manatdan 36 manata, Fadoğlu unun kisəsi 28 manatdan 38 manata, Sümbül unun kisəsi isə 29 manatdan 39 manata qalxıb. Bahalaşmanın səbəbləri barədə isə hələlik heç bir rəsmi açıqlama yoxdur. Kanal 13 olaraq məhz bu mövzuyla bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən əhalinin büdcəsi bu bahalaşmanın təsirsiz ötməsinə yetəcəkmi? Ümumiyyətlə onlar bu bahalaşmanı necə qiymətləndirir? Çox pisdir. Çünki maaşımız çox azdır, indi çörək qalxanda da hər şey qalxacaq və biz bu cəhamatı fikirləşən yoxdur. Valla, elə biz bütün günü bunu danışmışıq ki, o çörəyi onu heç qaldırmaq olmaz. Mən ailədə 5 nəfərəm, bir özüm işləmirəm, pensiyə alıram, o pensiyədə bu dolanacaq sərf eləmir. Ona görə də ki, qalxmaq istəmir. 260 manat alıram, 27 stajım var, 260 manata qalxıb 260-ə. Ondan da ki, 5-5 ailəyəm, heç birimiz dişləmirik. Hamı narazıdır. Heç kim istəməz ki, çörəyin onun qiyməti ya hər şeyin qiyməti qalxıb, dolanma olmuyor. Pensiyona adam dolanma olmuyor. Gün-günə qaldı, onların əvəz nə? Onlar oturub başda, onlar heç ki, fəhləni nəzərə almayırlar, pensiyonu nəzərə almayırlar. Artımı işləməmişəm. İkinci artım olmasının qarşısını dövlət imkan verməz. Çörəyin bahalaşması insanlar arasında ümumiyyətlə narazıçılıq olacaq. Çünki çörək vacib məsələdir. Bir dənə də ümidimiz qalıb o artırılmayan çörək qiymətinə. O da artırılacaq, davet salam. Fikrimiz çox mənfidir. Hələ gözlənilən qiymət artımı yoxdur, əmək haqqında, maaşda, ondan sonra başqa pensiyada, təqaüdlərdə. Bir tərəfdən bütün demək, bazarlarda, marketlərdə qiymətlər qalıb kəllə çarxa, cəmaat neynəsin, nə tərləsin bilmir. Bu nə qədərə ki, əmək haqqın pensiyasını artırsa, ondan 2-3 dəfə artığına qiymətlər ərzaqda, ondan sonra bütün məhsullarda və hamısında 2 dəfə, 3 dəfə artığı ilə qaldırılır. Əhaliyə qarşı heç bir şey xeyirli iş görülmür. Hamısı əhalinin əleyhinə görkür. Pensiyalərə 5 manat qaldırırsa, marketlər 15 manat qiymətini qaldırır. Hər şeydə də qiymət qalxımı gedir, ona da nəzərət eləyən yoxdur devlətdə. Ki, nə səbəbə qalxır qiymətlər? Bax, narazılığımız da ondadır. Bunun qiymətinin qalxması, çörəyin qiymətinin qalxması sizin ailənizə, büdcənizə necə təsir edəcək? Hər şey təsir göstərir də. Bu, un qalxdı deməli, yavaş-yavaş çörək qalxır. Bu, təsir göstərir də. Pensiya bəs eləmir də. Bu, pensiyana dirəncə çökən düşəcəyik biz. Biz bu pensiyana heç əlcə edəmirik. Tələb edirik ki, qiymətlərə nəzərət eləsin, magazinlərə nəzərət eləsin, hər şeyə nəzərət olsun ki, biz əhali də rahat yaşaya bilir. İstəməzlik artım olsun, yəni bu qaydada geçsin, lap həllə olardı. Şübhəsiz ki, pis təsir edəcək, yəni hər gün günə 2 dənə çörək almaqda ki, belə qəpik də olsa, baha başa gəlcək bizə. İstəməzlik qalxsın. İstəməzdim ki, çörəyin qiyməti qalxsın. Əlbəttə ki, hər kəs istəyər ki, yaxşı dönənsin, yaxşı dolaşıq olsun. Bizim taxılımız alırıq, pulla alırıq xarici. Bizə neçəyə başa gəlirsə o qiymətə satırıq. Yer üzündən istehsalımız yoxdur. Yoxdur, mən iqtisadçıyam, bilirəm. Kim dolana bilir ki, mən dolana bilirim. Azərbaycanda kim dolanır? Ancaq milyonerlər. Cəmatın bu çətin vaxtında onda elə qalxızmaq, biraz sürünən cəmatı daha da biraz çətin salmalıdır. Bu ailə büdcəsinə, kasıb insanların büdcəsinə təsir göstərəcəkmi? Kasıbların büdcəsi var ki, təsir göstərir. O bizə adət yoxdur, onsuz olan olur da, o biz heç nə deyənmərəm o haqqında. Biz deyir, o yəni olan olur. Yəni ona heç kim heç nə deyən. Bu onun bahalanma, çörək başı bahalanmamalıdır. Çörək elə şeydir ki, o qiymət sabit qalsın. Əgər çörək bahalanırsa, çörək un bahalanırsa, onunla bərabər bütün un məmulatı, hamısı bahalanacaq. Bu da əlbəttə ailə büdcəsinə təsir edir.